Əziz tələbələr, mən Müşfiq Orucov, Azərbaycan Tibb Universiteti Patoloji Anatomiya Kafedrasında dəstəyəm. Bugünkü mühazirəni sizə mən oxuyacağım. Mühazirəyə başlamazdan öncə, bu çətin günlərdə hər birinizə möhkəm can sağlığı arzu edirəm və ümid edirəm ki, tibbi biliklər əldə edərək hər biriniz xəstəliklərlə mübarizədə ön sırada olacaqsınız. İndi isə mühazirəmizə keçək. Bugünkü mühazirəmiz ağız boşluğu üzvlərinin və çənə sümüklərinin şişə bənzər törəmələri və şişlərinin patologiyası, yəni patoloji anatomiyası haqqında olacaqdır. Və sizin fakültənin profilini nəzər alaraq inanıram ki, bu mühazirədə veriləcək məlumatlar sizlər üçün çox maraqlı olacaqdır. Bugünkü mühazirəmizin planı ilə tanış olaq. Aşağıdakı proseslər və xəstəliklər haqqında biz bugün sizinlə müzakirə aparacaq. Çənə sümüklərinin odontogen kistaları, yəni bura radikulyar kista, keratokista, folikulyar kista aiddir. Çənə sümüklərinin şişə bənzər törəmələri, fibroz displaziya, xirovizin, eozinofil granuloma, çənə sümüklərinin epitel mənşəli odontogen şişləri, ameloblastoma, adenomatoid odontogen şiş, odontogen karsinomalar, mezenxim mənşəli odontogen şişlər, dentinoma, miksoma, sementoma, daha sonra qarışıq mənşəli odontogen şişlər, ameloblastik fibroma, odontogen fibroma, odontoameloblastoma və ameloblastik fibroadontoma, çənə sümüklərinin geri odontogen şişləri, çənə sümüyünün nəhəng hüceyrəli granuloması, sonra paradontomalar, yəni epulis, diş ətinin fibromatozu, ağız boşluğu üzvlərinin və selikli qişanın şiş önü prosesləri, lekoplagiya, qırmızı, yassı dəmrov və nəhayət sonda ağız suyu vəzlərinin şişləri, pleomorf adenoma, monomorf adenoma, mukoepidermoid şiş və adenoid kistoz karsinoma haqqında danışacaq. Çənə sümüklərinin kistaları, onların ən çox rast gəlinən patologiyaları olmaqla, çənə sümüklərinin bütün şiş və şişə bənzər yeni törəmələri içərisində birinci yeri tutur. Bütün yaş qruplarında təsadüf edilən kistalar ən çox üst çənədə inkişaf edirlər. Kista ümumiyyətlə nəyə deyilir? Kista mənfəzində şəffaf duru mayedən qatı kəsməyə bənzər kütləyə qədər müxtəlif konsentrasiyaya və rənglərə malik möhtəviyyatı olan və ətrafdan kapsul ilə əhatə olunmuş ovar formalı müxtəlif diametrli boşluqlu törəməyə deyilir. Kistanın kapsulu fibroz toxumadan ibarət olur, daxili isə epitel toxuması, xüsusən də çoxqatlı yastı epitel hüceyrələri ilə örtülür. Kistanın daxilində olan möhtəviyyat adətən onun divarını daxildən örtən epitel hüceyrələri tərəfindən sintez edilir. Bu möhtəviyyat ki, tədricən artır və bununla da kista böyüyür, ətraf yumşaq toxumaları sıxaraq kənara itələyir, epitel hüceyrələrinin sayını artıb çoxalır, yəni proliferasiyaya uğrayırlar. Bəzən kistalar böyüyərək, nəinki ətrafda olan yumşaq toxumaları, hətta sümük toxumasını da sıxır, çənə sümüyünün həmin nahiyədə dağılmasına, yəni destruksiyasına və kortikal sümük səhifələrinin nazikləşməsinə də səbəb olurlar. Mənşəyinə görə çənə sümüklərinin kistaları iki qrupa bölünür. Qeyri-odontogen və odontogen kistalar. Qeyri-odontogen kistalar digər bütün sümüklərdə də rast gəlinən kistalardan olub, yalnız çənə sümükləri üçün xarakter deyildir. Məsələn, bura biz misal göstərə bilərik, burun damaq kanalının kistasını, üst çənənin şara bənzər kistasını, burun dodaq kistasını. Amma odontogen mənşəli kistalar isə yalnız çənə sümükləri üçün xarakterikdir. Onlar etiopatogenezinə və mənşəyinə görə özləri də iki qrupa bölünürlər. İltihabi kistalar və disontogenetik kistalar. İltihabi kistalar onlara diş kökü ətrafı, yəni periapikal toxumaların kronik iltihabların nəticəsində inkişaf edən kistalara aid edirik. Ona görə də buna radikulyar kistada deyilir. Disontogenetik kistalar odontogen epitelin embrional inkişaf qüsurları nəticəsində meydana çıxır. Məsələn, bura biz keratokistanı, folikulyar kistanı, diş əti kistasını aid edirik. Radikulyar kista haqqında danışaq. Radix bilirsiniz, latınca kök mənasındadır. Yəni, çənə sümüklərinin bütün odontogen mənşəli kistalar içərisində ən çox rast gəlinən kistalardır və onların əksər hissəsini təşkil edirlər. Buna kök ətrafı kistada deyilir. Onlar çox ləng inkişaf edirlər, diametrləri 0,5
santimetreden 3 santimetre kadar olurlar. Bu kistalar öz etiopatogenetik başlanğıçlarını kroniki granulomatoz periodontitlerin mürekkep granuloma formasından, yani epitel granuloma formasından götürürler. Mürekkep granulomalar kenardan fibroz kapsula ile əhatə olunur. Kapsulun özü isə daxildən soqqaqlı yastı buynuzlaşmayan epitellə, yəni periodontda olan embrional odontogen mənşəli malasiya azıqlarının epiteli ilə örtülür. Bu mürəkkəb granulomalar tədricən kista granulomaya, onlar isə böyüyüb inkişaf etdikdən sonra isə radikulyar kistaya çevrilirlər. Buna görə də radikulyar kistalar xroniki granulomatoz periodontlərdə olduğu kimi ən çox üst sənədə, xüsusilə də böyük və kiçik azı dişləri nahiyəsində inkişaf edir. Kistanın divarında olan fibroz toxuma adətən limfolikositar elementlərlə infiltrasiya olunur. Siz bildirsiniz ki, xroniki iltihablar bir çox hallarda kəskinləşirlər. Yəni xroniki periodontitin kəskinləşməsi dövrlərində isə kapsulu daxildən örtən epiteliositlər özləri hiperplaziyaya uğrayırlar, sıxıntılar şəklində bu fibroz toxumanın içərilərinə daxil olurlar. Xroniki iltihabın kəskinləşməsi fazasında kistanın daxilindəki möhtəviyyat irinləyə də bilər. Bu şəkillərdə burada radikulyar kistanın rentgenoloji şəklini biz sizdən görürük. Bu isə radikulyar kistanın histoloji quruluşudur. Bayaq da qeyd etdiyimiz kimi onun divarı yastı, soqqatlı yastı epitellə örtülür. Divar isə fibroz toxumadan təşkil olunmuşdur kapsulda. Keratokistaya ilkin odontogen kistata deyilir. Bu kista ən çox alt sənə bucağı nahiyəsində, böyük azı dişləri bərabərliyində inkişaf etməmiş dişin yerində yerləşir. Keratokistanın divarı daxildən parakeratoz əlamətləri olan soqqatlı yastı buynuzlaşan epiteldən, xaricdən isə çox da qalın olmayan fibroz toxumadan təşkil olmuş kapsuldan ibarətdir. Keratokista bir neçə kameradan da ibarət ola bilər. Bəzən xəstələrdə keratokistanın digər anadan gəlmə inkişaf qüsurları ilə birgə müşahidə olunan çoxsaylı variantına, yəni polikistoza da rast gəlinir. Keratokistalar adətən lənk böyüyür, klinikada latent gedişlə müşahidə olunurlar. Çənə sümüyünün deformasiyasına səbəb olmurlar. Həmin nahiyənin palpasiya etdikdə çənə sümüyünün əhəmiyyətsiz dərəcədə və ağrısız şişkinləşməsini qeyd edirik. Bu keratokistalar residiv verməyə meyillidirlər. Yəni, əgər onlar çıxarılarsa, yenidən yaranmaya meyillidirlər. Şəkildə odontogen keratokistanın rentgenoloji quruluşunu və makroskopik görünüşünü görürük. Bu şəkildə isə odontogen keratokistanın histoloji quruluşu verilmişdir. Gördüyünüz kimi divarda soqqatlı yastı buynuzlaşan epitel toxuması və fibroz kapsula aydın görünür. Növbəti kista follikulyar kista haqqında danışaq. Follikulyar kista çıxmamış dişin və yaxud dişlərin mina üzvündən, yəni enamel orqan vardı, yadınızdadırsa dişlərin inkişafı zamanı oradan inkişaf edir. Ona görə də buna dişin çıxmaması kistası da deyirik. Kistanın içərisində sarımtıl, şəffaf, kistoz möhtəviyyatla bir yerdə rudiment və ya yetişmiş vəziyyətdə olan bir və ya bir neçə diş də olur. Buna görə də bu kistalara dental kista və ya tərkibində diş olan kistada deyirik. Ən çox alt sənənin 3-cü böyük azı dişindən, üst sənənin isə 3-cü böyük azı və köpək dişlərindən inkişaf edir. Follikulyar kistanın kapsulu xaricdən nazik fibroz toxumadan, daxildən isə soqqatlı yastı epiteldən təşkil olunmuşdur. Epitel bəzi hallarda buynuzlaşa da bilir. Şəkildə follikulyar kistanın radioloji quruluşu, yəni rentgenoloji quruluşu və histoloji quruluşu görürsünüz. Fibroz displaziya etiologiyası hal-hazıra qədər dəqiq aydınlaşdırılmayıb, amma bu xəstəliyin baş verməsində irsi amillərin rolu istisna edilmir. Bu zaman normada sümük və qırdaq toxumaları
yaradan osteoblastik mezenxim yerli olarak öz spesifik funksiyasını itirir. Yəni bilirik ki, osteoblastlar sümük toxuması yaradan hüceyrələrdir. Onlar normada sümük toxuması sintez etməlidirlər. Onlar fibroblastlara çevrilirlər. Fibroblastlar da sizdən bildiyiniz kimi əsasən birləşmiş toxumanın ara maddəsini sintez edən hüceyrələrdir. Onlar kollagen liflər sintez edirlər və fibroz toxuma əmələ gətirirlər. Bu burada bu nahiyədə olan az miqdarda tək-tək osteoblastlar isə primitiv şəkildə sümük toxuması elementləri əmələ gətirirlər ki, onların heç bir funksional əhəmiyyəti olmur. Orqanizmdə yayılmasına görə fibroz displaziyanın iki forması var. Monoossal və poliossal. Lokal xarakterli monoossal fibroz displaziya daha çox rast gəlinir və hansısa yalnız bir sümükdə yerləşir, bir sümükdə lokalizə olunur. Bütün yaş qruplarında meydana çıxa bilir. Ən çox qabırğalarda, borulu sümüklərdə, kürək, kəllə, çənə sümüklərində, xüsusilə də 3 sənədə yaranır. Poliossal fibroz displaziya isə adından da göründüyü kimi, yəni çoxlu sümükləri zədələyir, yayılmış xarakterlidir. Adətən bədənin bir yarısında inkişaf edir və skelet sümüklərinin yarıdan çoxunu əhatə edir. Fibroz displaziyanın poliossal forması əsasən uşaq yaşlardan başlayır inkişafına, bədən skeletinin diffuz deformasiyası və tez-tez çoxsaylı patoloji sınıqlarla müşahidə olunur. Proses bəzən sümüyün hansısa kiçik bir hissəsində gedir, bəzən isə onun böyük bir hissəsini əhatə edir. Əvvəlcə öz forma və ölçülərini saxlayır sümük toxuması, sonradan isə həmin ocaq nahiyəsində sümük şişir, uzanır və yaxud qısalır, kobud şəkildə deformasiyaya uğrayır. Bununla əlaqədar olaraq ağrı meydana çıxır, amma bu zaman yumşaq toxumalar zədələnmir və yerli regional limfa düyünləri isə böyümürlər. Adi gözlə baxdıqda bu nahiyədə kənardan qırmızı zolaqlarla əhatə olunmuş və dəqiq hüdudları olmayan oval formalı və yaxud uzunsov formalı, bəzən bir-birilə birləşmiş ağıntılı rəngli ocaqlar görmək olur. Sümük iliyi boşluğu adətən genişlənmir və yeni əmələ gələn fibroz toxuma ilə dolur. Şəkildə monoossal və poliossal fibroz displaziyalı pasientlərin şəkili verilmişdir. Burada biz monoossal fibroz displaziyanı görürük 100 sənədə. Burada isə poliossal fibroz displaziya malik olan xəstənin şəkilidir. Mikroskopik müayinədə nə görürük? Mikroskopik müayinə zamanı diffuz şəkildə və yaxud xaotik yerləşmiş kollagen lifləri dəstələri, fibroz toxuma, fibroblastlar, yəni primitiv quruluşlu və tam kalsinozlaşmış sümük tirlərini biz görürük. Çənə sümüyünün fibroz displaziyası zamanı isə patologiya ocağında primitiv sümük tirləri yox, sementə bənzər quruluşlu bəlkə toxuma elementləri də meydana çıxır. İndi isə xirovizm barəsində danışaq. Xirovizm çənə sümüklərinin ailəvi, irsi, autosom, dominant, multisentrik kistoz xəstəliyidir. Adətən uşaq yaşlardan meydana çıxır. Əsasən, alt çənənin simmetrik olaraq hər iki bucaq və şaxələrində, bəzən isə üst çənənin yan şöbələrində inkişaf edir. Bununla da əlaqədar xəstələrin sifəti tədricən oval forma alır və xəstəliyin də adı ilə buradan götürülübdür. Xirovimə bənzər. Xirovim yəni dini ədəbiyyatlarda yumru sifət baş mələkiyə deyilir. Növbəti slaytda sizə göstərəcəm bunu. Bəzi tibbi ədəbiyyatlarda isə buna sümük şir sifətliyi də deyilir. Leontiasis ossea facei. Cinsi yetişkənlik dövründə prosesin aktivliyi zəifliyir. Bəzən isə tam sağalma verir və xəstələr uşaqların sifəti öz normal vəziyyətinə qayıdır. Şəkildə siz xirovizmli xəstəni görürsünüz. Fikir verirsiniz isə sifəti yumrulaşmışdır xəstəliyə görə. Burada isə yəni müqayisə üçün xəstəliyin adını götürülən xirovimin şəkili verilmişdir. Xirovizm zamanı çənə sümüklərində sümük tirlərinin arasındakı sahələrdə mezenximal hüceyrəvi elementlər və damarlar. Həmçinin çoxnüvəli nəhəng, yəni gigant hüceyrələr və oksifil maddələrlə zəngin olan çoxlu miqdarda birləşmiş toxuma meydana çıxır.
Nəticədə sümük tirləri rezopsiyaya məruz qalır. Onların arasındakı yeni yaranan birləşik toxumada isə əvvəlcə primitiv quruluşlu sümük tirləri yaranır və bunlar tədricən formalaşaraq yetkin tirlərə çevrilirlər. Xəstəliyin aktiv dövründə zədələnmə nahiyəsində xırda qansızma ocaqları da qeyd edilir. Bəzi alimlər xirovizmi fibroz displaziyanın xüsusi bir forması hesab edirlər, ona ailəvi fibroz displaziya deyirlər. Şəkildə xirovizmin histopatologiya, yəni mikroskopik şəkilini görürük. Burada yəni vaskulyar, yəni damarlarla zəngin fibroz toxumada səpələnmiş şəkildə çoxlu, çoxnüvəli nəhəng hüceyrələr, yəni gigant hüceyrələr görürük. Burada osteoid və yeni formalaşmış sümük matriksini də görmək olur. Eozinofil granuloma nazoloji prinsipə və şişlərin histogenetik təsifatına görə xroniki monostar mənşəli leykozların histiositozlar qrupuna aid edilir. Ümumiyyətlə, histiositozlar qrupuna eozinofil granuloma yanaşı digər iki xəstəlik, Lederer-Zivi xəstəliyi, Vahin-Schuller-Christian xəstəliyi və yaxud xroniki xantomatozla aiddir. Eozinofil granuloma uşaq, cavan və orta yaşlı şəxslərdə, bütün sümüklərdə, o cümlədən də çənə sümüklərində inkişaf edə bilir. Çənə sümüklərində eozinofil granuloma adətən cavan və orta yaşlarda, xüsusilə də kişi cinsli şəxslərdə inkişaf edir. Sümükdə yayılma dərəcəsində asılı olaraq iki klinik forması vardır, ozaqlı və diffuz forma. Bu formalar həm də xəstəliyin ardıcıl mərhələlərini təşkil edirlər. Ocaqlı lokal eozinofil granulomaya az rast gəlinir. Destruksiya prosesi çikli, boz rəngli, yumşaq konsistensiyalı bir və ya bir neçə xırda məhdud ocaqlar şəklində çənə sümüyünün cismində gedir. Ocaqlı forma inkişaf edərək tədricən diffuz formaya keçir. Diffuz eozinofil granuloma isə alveolar sümük ara kəsmələri də daxil olmaqla bütün çənə sümüyünün zədələnməsi ilə xarakterizə olunur. Proses tədricən, yəni 3 il ərzində progressivləşir, dişlərə, ağız boşluğu üzvlərinə, selişli qişaya və digər ətraf toxumalara da yayılır. Mikroskopik müayinədə bir cinsli homogen şəkildə çoxlu miqdarda histiositar iri hüceyrələrin proliferasiyası və eozinofil leykositlərin toplanması görmək olur. Bu slaytda siz çənə sümüyünün eozinofil granulomasının mikroskopik şəklini görsünüz. Fikir verirsinizsə, burada çoxlu miqdarda eozinofillərə rast gəlmək olur. İndi isə çənə sümüklərinin şişləri haqqında danışaq. Yuxarıda qeyd etdiyimiz kimi, çənə sümüklərinin şişləri iki qrupa bölünür. Odontogen şişlər və qeyri-odontogen şişlər. Odontogen şişlər özləri də mənşəyini, yəni başlanğıc götdüyü toxumaya görə epitel mənşəli, mezodermal mənşəli və qarışıq şişlərə bölünürlər. Epitel mənşəli odontogen şişlərin özləri də aşağıdakı qaydada təsnif olunurlar. Ameloblastoma, adenomatoid odontogen şiş və odontogen karsinomala, yəni bədxəstəli şişlər. Ameloblastoma haqqında danışaq. Ameloblastoma diş minasını əmələ gətirən ameloblastlardan inkişaf edir. Xoş xəstəli şişdir. Buna epitelial odontoma da deyilir. Adətən cavan və orta yaşlarda, ən çox da alt çənədə, kiçik və böyük ağzı dişləri bərabərliyində, çənə bucağı nahiyəsində və çənə şaxəsində inkişaf edir. Ameloblastomalar bütün odontogen şişlər içərisində ən geniş yayılmış şişdir. Ameloblastoma xoşxəstəli olsa da invaziv yolla böyüdüyü üçün, yəni ətraf toxumalara sirayət etdiyi üçün yerli destruksiya edici xüsusiyyətə malik olur. Yəni yaxınlıqdakı yerli orqanları zədələmək xüsusiyyətinə malikdir. Buna görə də inkişaf edərək yaxınlıqdakı toxumalara, hətta kəllə əsasına da keçə bilir. Cərrahi yolla ameloblastomanı çıxartdıqdan sonra residivlər verə bilir, yəni yenidən inkişaf edə bilir. Bəzən isə bədləşir, yəni marginalizasiya uğrayır və bəd xəstəli ameloblastomaya da keçə bilir. Ameloblastoma çox ləng inkişaf edir, yəni uzun müddət heç bir klinik əlamətlə müşahidə olunmur.
makroskopik, yəni adi gözlə baxdıqda ameloblastomanın iki klinik morfoloji forması ayırt edilir. Polikistoz və solid formalar. Polikistoz forma daha çox rast gəlinir. Yəni, şiş toxuması dəqiq konturlara malik, xırda yuvazıqlar şəklində çoxlu kistoz boşluqlardan ibarət olur. Yəni, radiologiyada, rentgenologiyada buna sabun köpüyü əlaməti deyilir. Bir-birindən sümük arakəsmələrlə ayrılan bu kistoz boşluqlar sümük toxumasının destruksiya ozaqlarıdır. Solid forma zamanı isə nisbətən bərk konsistensiyalı ağımtıl və ya bozuntul çəhrayı rəngdə çoxlu xırda kistaları da olan xırda dənələ şiş toxuması görünür. Ameloblastomanın mikroskopik quruluşuna görə, histoloji quruluşuna görə aşağıdakı 5 forması ayırt edilir. Follikulyar ameloblastoma, pleksiform ameloblastoma, akantomatoz ameloblastoma, bazal hüceyrəli ameloblastoma və granulyar hüceyrəli ameloblastoma. Follikulyar ameloblastomalara daha çox rast gəlinir və bunlar tipik forma hesab olunurlar. Şiş toxuması oval formalı adacıqlar şəklində toxuma komplekslərindən ibarətdir. Bu komplekslərin periferik hissəsi odontogen silindrik epitellərdən, yəni epitel hüceyrələrindən, mərkəzi hissəsi isə bir-birlə birləşərək tor əmələ gətirən və araları maye ilə dolu olan uluza bənzər, poligonal və digər formalı hüceyrə toplantılarından təşkil olunur. İkinci pleksiform ameloblastomada çox rast gəlinən bir şişdir. Bu zaman periferik hissədəki silindrik və ya kub şəkilli epitel hüceyrələri qeyri düzgün konturlara və çoxlu çıxıntılara malik zolaqlar əmələ gətirirlər. Bu zolaqlar bir-birilə tor şəklində çarpazlaşılır. Akantomatoz ameloblastoma zamanı şiş hüceyrələrindən ibarət adacıqlarda epitel hüceyrələri tərəfindən keratin maddəsi, yəni akantoz sintez edilir və keratin mirvariləri əmələ gəlir. Bazal hüceyrələri ameloblastoma zamanı hüceyrə kompleksləri dərinin bazal hüceyrəli xərçəngi, ona biz bazalyoma deyirik, onu xatırladır. Granulyar hüceyrəli ameloblastomada isə şiş toxumasındakı komplekslərin mərkəzi hissələrini təşkil edən epitel hüceyrələrin sitoplazmalarında iri oksifil dənələr, yəni granullar görünür. Şəkildə siz ameloblastomanın rentgenoloji, yəni radioloji şəklini görürsünüz. Burada makroskopik şəkil. Burada isə histoloji şəkil görünmüşdür. Histoloji şəkil daha çox bazal hüceyrəli ameloblastomaya uyğun gəlir. Fikir verirsinizsə, yadınızdasa bazaliomada biz hasarlanma, palisading deyirlər ingiliscə, hasarlanma əlamətlərini görürük. Yəni epitel hüceyrələri nüvələri sanki hasar şəklində yerləşibdir. Adenomatoid şiş buna adenomaya bənzər odontogen şiş və yaxud adena ameloblastomadan deyirik. Adətən gənc yaşlarda, yəni 10-20 yaşlarda üst sənənin kəsici və köpək dişləri bərabərliyində inkişaf edir. Çıxmamış dişlərin yerində əmələ gəlir. Şiş toxumasının içərisində rudiment şəklində dişin kalsinozlaşmış bərk toxuma qalıqları da olur. Adenomatoid şiş odontogen epitelidən inkişaf edir. Əvvəllər buna ameloblastomanın bir növü kimi baxılırdı. Şiş toxuması, yəni adenomalarda olduğu kimi kuba bənzər epitel hüceyrələrindən əmələ gəlmiş vəzli strukturlardan və axacaqlardan təşkil olunur. Bu vəzli strukturların içərisində dentinə bənzər kütlə, aralarında isə qismən hialinozlaşmış birləşici toxuma olur. Bunlar şiş toxumasının stromasını əmələ gətirir. Şəkildə siz adenomatoid odontogen şişin radioloji quruluşunu və histoloji quruluşunu görürsünüz. Bayaq indi qeyd etdiyimiz kimi şiş toxuması həm axacaqlardan, həm də vəzli strukturlardan təşkil, yəni glandular strukturdan təşkil olunmuşdur. İndi isə adontogen karsinomalar haqqında danışaq. Bu şişlər çənə sümüklərinin xərçəngləridir. Yəni nadir hallarda rast gəlinirlər. Adontogen karsinomalara iki şiş aid edirik. Bədxasəli ameloblastoma və ilkin sümük daxili karsinoma. Bədxasəli ameloblastoma öz histogenetik başlanğıcını epitel mənşəli ameloblast hüceyrələrdən götürür. Adətən bayaq qeyd etdik, xoşxasəli ameloblastomanın malignizasiyası, bədləşməsi nəticəsində inkişaf edir.
Histoloji quruluşu xoşxassəli ameloblastomada xüsusilə də onun tipik foliküler formasında olduğu kimidir. Yani adacıq şəkilində toxuma kompleksləri və bu komplekslərin xarakter görünüşlü periferik və mərkəzi hissələri və s. Sadəcə fərq ondan ibarətdir ki, bəzi qrup şişimcərlərində bədxassəli işlərə aid olan atipiya əlamətləri, polimorfizm əlamətləri aşkar olunur. Şiş sürətlə inkişaf edir, sümük toxumasını dağıdaraq böyüyür, kəllə əsası sümüklərinə, regional linfa düyünlərinə metastazlar verir. Həkildə bədxassəli ameloblastomanın histoloji quruluşunu görürsünüz. Şiş adacıqları, yəni periferik hasarlanmaya malik olan ulduza bənzər hüceyrələrdən təşkil olunmuşdur. Stroma isə fibroz toxumadan ibarətdir. Odontogen karsinomaların növbəti növü ilkin sümük daxili karsinoma və yaxud xərçəng də adlanır. Buna sənə xərçəngi də deyilir klinikada. Çox nadir hallarda təsadüf edilir. Şiş periodontal yarıqda embrional dövrdən qalmış odontogen epitel qalıqlarına, yəni malasiya adacıqlarından inkişaf edir. Buna görə də mikroskopik quruluşuna görə epidermal xərçəngləri xatırladır. İlkin sümük daxili xərçəng öz başlanğıcını sənə sümüklərinin dizondogenetik xarakterli kistalarından, yəni bayaq haqqında danışdığımız keratokista, foliküler kista və s. də götürə bilər. Yəni ilkin bu şişin, ilkin sümük daxili xərçəngin bədxassəli ameloblastomadan mikroskopik cəhətdən əsas fərqi ondan ibarətdir ki, bu zaman şiş toxumasında folikula bənzər strukturlar olmur. Yəni xoşxassəli foliküler ameloblastomada olan adacıqlar şəkilindəki toxuma kompleksləri burada rast gəlinmir. Şəkildə ilkin sümük daxili karsinomanın histoloji quruluşu verilmişdir. Mezenximal mənşəli odontogen şişlər öz başlanğıclarını dişin mezenximal mənşəli toxumalarından, yəni odontoblastlardan, hansı ki onlar dentin əmələ gətirirlər, sement əmələ gətirən sementositlərdən, lifli toxumaların hüceyrələrindən və s. götürür. Sənə sümüklərinin mezenximal mənşəli odontogen şişlərinə dentinoma, miksoma və sementomalar aiddirlər. Dentinoma çox az rast gəlinən şişlərdir, bunlar xoşxassəli şişlərdir. Mikroskopik müayinədə differensiasiya etməmiş displastik dentin toxuması, yəni yetişməmiş, qeyri yetkin birləşik toxuma və odontogen epitelindən ibarət zolaqlar görünür. Miksoma, bunun digər adı miksofibromadır. Adətən 10-30 yaşlarda, ən çox da alt sənədə inkişaf edir. Histogenezinə görə odontogen fibroma ilə sıx əlaqəlidir. Şiş yumuşaq konsistensiyalı bozumtul və ya sarımtıl ağ rəngdə serikli toxumadan ibarətdir. Dəqiq sərhədlərə və kapsula malik olmur, yerli invaziv yolla böyüyür. Ona görə də həmişə residivləri verir və sümük toxumasını destruksiyaya uğradaraq yumuşaq toxumalara da keçə bilir. Mikroskopik müayinə zamanı bir-birilə sitoplazmatik çıxıntılarla anastomozlaşan ulduza bənzər hüceyrələr, odontogen epitel adacıqları, seliyə bənzər stroma, az miqdarda lifli strukturlar görünür. Bir-birindən sümük ara kəsmələrlə ayrılmış xırda yuvaqcıqlı quruluşa malik olduğu üçün rentgenin şəkilində sabun köpüyü əlaməti görünür. Şəkildə odontogen, yəni ən sümüğünün odontogen miksomasının makroskopik quruluşu və mikroskopik quruluşu verilmişdir. Makroskopik olaraq ağımtıl parlaq şiş kütləsi görürük ki, bu da kənardan cüzi kapsulla əhatə olunmuş sümük boşluğu doldurur. Histoloji quruluşda isə odontogen miksoma iyə bənzər və ulduza bənzər hüceyrələrdən ibarətdir ki, onlar yəni mucinoid seliyə bənzər matriksdə yerləşirlər. Növbəti şiş sementomadır. Xoşxassəli odontogen şişdir. Yəni sementomalar qrupu aid edilir ki, bunların əsas xarakter morfoloji əlaməti şiş toxumasında bu və ya digər dərəcədə minerallaşmış sementə bənzər maddənin əmələ gəlməsidir. Bütün sementomalar gənc yaşlarda, 10-20 yaşlarda, ən çox da alt sənədə, kiçik azı dişləri və kəsici dişlər bərabərliyində bir və ya bir neçə dişin kökündən odontogen birləşik toxumadan inkişaf edir. Bunlar ləng sürətlə inkişaf edirlər, tez-tez residiv verirlər.
makroskopik müayinədə elastik konsistensiyalı şiş toxumasında müxtəlif dərəcələrdə sərtliyə malik olan kiçik minerallaşmış sahələr, yəni sementə bənzər maddə aşkar olunur. Histoloji olaraq sementomaların 4 növü vardır. Xoşxassəli sementoblastoma, buna həqiqi sementoma da deyirik. Sementləşdirici fibroma, gigant sementoma, yəni ailəvi çoxsaylı sementomalar və periapikal sementodisplaziya, yəni periapikal fibroz displaziyalar ayırt edilir. Xoşxassəli sementoblastoma nisbətən çox rast gəlinir. Qeyri-bərabər şəkildə müxtəlif minerallaşma mərhələlərində olan sementə bənzər maddənin əmələ gəlməsi ilə xarakterizə olunur. Şiş toxuması sarımtıl ağ rəngə, müxtəlif konsistensiyalara, kiçik ölçüyə və oval formaya, dəqiq konturlara malik olur. Kənardan ətrafdan kapsula ilə əhatə olunur. Adətən alt sənədə kiçik və ya böyük azı dişlərinin kökündə inkişaf edir. Simptomsuz keçir, dişə möhkəm bitişir. Dişi çəkdikdə isə dişin kökü sınır. Şişi çıxartdıqda residiv vermir. Şəkildə periapikal sementodisplaziyanın radiografik görüntüsü və histoloji görüntüsünü görürük və histoloji görüntüdə biz görürük ki, sementə bənzər maddə görünür şəkillərdə. Yəni minerallaşma zonaları görünür. Qarışıq mənşəli odontogen şişlərə ameloblastik fibroma, odontogen fibroma, odontoameloblastoma və ameloblastik fibroadontoma aiddir. Ameloblastik fibroma uşaq və yeniyetmə yaşlarda daha çox rast gəlinir. Adətən 6 sənədə kiçik və böyük azı dişləri bərabərliyində yerləşir. Əvvəllər ameloblastik fibroma ilə odontogen fibroma bir yerdə yumşaq odontomada deyilirdi. Şiş toxuması yumşaq elastik konsistensiyalı bozuntul ağ rəngdə olur. Rentgendə dəqiq hüdudlu destruktiv ozaq şəklində görünür. Histoloji olaraq ameloblastik fibroma proliferasiya etmiş müxtəlif ölçülü odontogen epitel adacıqlarından və döldəki diş məməziyini xatırladan mezodermal toxumadan, yəni çoxlu hüceyrələrə malik kövşə birləşik toxumadan ibarətdir. Residiv verməyə və maqnizasiyaya meyillidir. Maqnizasiya edərək, yəni bədləşərək özünün bədxassəli variantına, ameloblastik fibrosarkomaya çevrilə bilir. Bu zaman şiş toxumasının stroması aşağı differensiyasiyalı fibrosarkomadan ibarət olur. Şəkildə ameloblastik fibromanın histoloji quruluşu görünür. Yəni qeyri-yetkin, tam inkişaf etməmiş mezenximal stromada odontogen adacıqlar açıq aşkar görünür. Odontomalar dişlərin anadan gəlmə inkişaf qüsuru nəticəsində əmələ gəldikləri üçün hamartomalar qrupuna daxil edilirlər. Kiçik ölçülərə və zəif böyümə sürətinə malik olurlar. Adətən uşaq yaşlarda daimi dişlər formalaşarkən meydana çıxırlar. Çox vaxt 3 sənədə böyük azı dişləri bərabərliyində müşahidə edilirlər. Yəni, bu nahiyyədə dişlər olmur. Çıxmayan bu dişlər odontomanın daxilində bir-birilə zəif və ya möhkəm dişmiş dişə bənzər törəmələr şəklində yerləşirlər. Odontomalar qalın fibroz kapsulla əhatə olunurlar. Mikroskopik quruluş xüsusiyyətlərinə asılı olaraq odontomaların iki qrupu vardır, sadə və mürəkkəb odontomalar. Sadə odontoma bir dişin toxumalarından təşkil olunur, bərk konsistensiyaya malik olur. Mürəkkəb odontomalar isə özləri də şərti olaraq iki növə bölünür, mürəkkəb qarışıq odontoma və mürəkkəb tərkib və yaxud mürəkkəb tərkibli odontoma. Mürəkkəb qarışıq odontoma bir neçə dişin toxumalarının nizamsız şəkildə qarışığından ibarətdir. Mürəkkəb tərkib odontoma isə bir-birinə yapışmış, deformasiya olunmuş və sanki formalaşmış bir neçə, bəzən hətta onlarla ayrı-ayrı xırda dişlərdən və ya dişə bənzər törəmələrdən ibarətdir. Buna baxmayaraq, mürəkkəb qarışıq və tərkib odontomaları bəzən bir-birindən differensiyasiya etmək çox çətin olur. Şəkildə odontomanın radioloji quruluşunu görürük ki, versin isə burada bir neçə dişə bənzər törəmə və yaxud diş vardır. Burada isə makroskopik quruluşudur odontomanın və mikroskopik quruluşunu görə bilirik. Çənə sümüklərinin qeyri-adantogen şişləri
Çənə sümüyünün spesifik lokalizasiyalı orqana spesifik şişləri olmayıb. Yəni, digər bütün sümüklərdə də müşahidə edilən və adi bir sümük toxuması kimi onda da rast gəlinən xoş xəstəli və bəd xəstəli şişlərə deyilir. Bura məsələn, xoş xəstəli şişlərdən osteoma, osteoid osteoma, fibroosteoma, osteoblastoma, osteoblastoklastoma, xondroma, hemangioma, linfangioma və s. şişlər. Bəd xəstəli şişlərdən isə osteosarkoma, Ewing sarkoması, xondrosarkoma, retikulosarkoma, Burkitt linfoması, angiosarkoma və digər şişləri misal göstərə bilərik. Bu bütün şişlər içərisində ən çox rast gəlinən şişlərdən biri nəhəng hüceyrəli və ya gigant hüceyrəli şişdir. Bu şişin digər adı yadınızdasa osteoklastoma və yaxud da osteoblastoklastomadır. Bu osteoklastomalar sənə sümüklərinin bütün şişlərinin, yəni bütün xoş və bəd xəstəli şiş və şişə bənzər törəmələrinin hamısının təxminən 30%-ni təşkil edir. Bəzi skelet sümüklərində, yəni alt çənə sümüyündə, bud və mil sümüklərinin distal hissələrində rast gəlinən və hal-hazırda xoş xəstəli şiş hesab edilən gigant hüceyrəli şiş əvvəllər, yəni şiş yox, iltihabi bir proses və yaxud da osteodistrofiya kimi qiymətləndirilirdi. Adətən cavan yaşlı qadınlarda, 15-30 yaş arası qadınlarda, xüsusən də alt çənədə böyük azı dişi bərabərliyində daha çox rast gəlinir. Osteoklastoma çənə sümüyünün daxilində inkişaf edir. Şiş toxumasının parenximasında iki tip hüceyrələr görünür. Çoxlu miqdarda osteoblast tipli xırda bir növəli hüceyrələr və onların arasında bərabər şəkildə səpələnmiş osteoklast tipli nəhəng, gigant çox növəli hüceyrələr görünür. Osteoblast tipli xırda hüceyrələrin arasında bəzi yerlərdə sümük tirləri də qeyd edilir. Şişin stroması doluqanlı damarlarla zəngin olan birləşik toxumadan ibarətdir. Stromada adətən kollagenlikləri iltihabi hüceyrə reaksiyası görə bilərik. Şiş toxumasının mərkəzi hissələrində tez-tez baş verən xırda uzaqlı qanaxmalarla əlaqədar ki, biz buna qan gölləri deyirik. Həmin yerlərdə pas rəngli xırda hemosideraz ocaqları da yaranır və şiş toxumasına xarakter boz və ya pas rəngi verir. Ona görə də əvvəllər bu şişə boz şiş deyilirdi. Osteoklastoma residiv verməyə meyilli olan şişdir. Bəzən magnizasiya edir və özünün bədxəstəli gigant hüceyrəli şişinə çevrilir. Ki, bu şişdə kontakt və hematogen yollarla metastazlar verir. Şəkildə çənə sümüyünün gigant hüceyrəli şişinin histopatologiyası verilmişdir. İyə bənzər hüceyrələrdən təşkil olmuş stromada çox növəli osteoklastlara biz rast gələ bilərik. Burada, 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 bu nahiyədə, bu nahiyədə çoxlu osteoklastlar görürük. İndi isə paradontomalar haqqında danışaq. Paradontomalar paradont toxumalarına inkişaf edən şişə bənzər törəmələri və həqiqi şişlərə deyilir. Paradontun şişə bənzər törəmələri onun həqiqi şişlərinə nisbətən daha çox rast gəlinir. Şişə bənzər törəmələr içərisində ən çox təsadüf edilənləri epulis, diş ətinin fibromatozu və paradontal kistadır. Epulis diş ətinin uzun müddətli yerli mexaniki amillərin, yəni pis düzəldilmiş süni diş qapağı, diş daşları, karies nəticəsində taç hissəsi parçalanıb dağılmış və ya çəkilərkən sınmış dişlərin diş yatağında qalmış kökləri və s. təsirindən qızıqlanması nəticəsində meydana çıxır. Adətən alt çənənin kəsici, köpək və kiçik azı dişlərinin dodaq tərəfində olan diş ətindən inkişaf edir. Epulis oval və ya göbələyə bənzər formada olur. Ayaqcıq üzərində yerləşir. Ən çox orta yaşlı şəxslərdə, xüsusən də hamilə qadınlarda meydana çıxır. Hamiləlikdən sonra isə ölçüləri azalır. Epulis uzun müddət ərzində və çox zəif sürətlə böyüyür. Ölçüləri adətən 0,5 cm-dən 2 cm-ə qədər. Rəngi isə qırmızımtıl, bozuntul və s. ola bilir. Epulis metastaz verməsə də residivləşməyə meyillidir. Ağrısız olurlar, lakin konsistensiyası yumşaq olduqda asanlıqla qanayan bilirlər. Ağız boşluğunda tez-tez mexaniki travmalara məruz qaldıqları üçün çox vaxt üzərində yaralar əmələ gəlir və ikincili dəyişiklik kimi iltihablaşa da bilirlər. Mikroskopik olaraq epulislərin 3 növü
vardır. Fibromatoz, epulis, angiomatoz, epulis və gigant hüceyrəli epulis. Fibromatoz, epulis adından da göründüyü kimi qranulyasa toxumasından və kobud lifli birləşici toxumadan ibarətdir. Bunların konsistensiyası bərk olur. Angiomatoz, epulis isə kəskin doluqanlı kapilyarlarla zəngin olan və bir növ kapilyar hemangiomanı xatırladan şişə bənzər törəmədir. Bunun konsistensiyası yumuşaq olur, tez-tez qan ayır, şiş toxumasında xırda ölçülü qansızma uzaqları və hemosiderin toplantıları aşkar edilir. Gigant hüceyrəli epulis isə onun digər adı osteoklastoma, periferik gigant hüceyrəli granulomadır. Alt sənədə dişlərin lingual səthində yerləşir. Müxtəlif intensivlikli və osteoklastlara bənzər çoxnüvəli nəhəng hüceyrələrdən, kövşək lifli birləşik toxumadan və nazik divarlara malik doluqanlı damarlardan təşkil olunur. Bundan başqa mərkəzi gigant hüceyrəli granulomada ayırd edilir ki, periferikdən fərqli olaraq bu diş ətində deyil, alveolar sümük toxumasında yerləşir. Şəkildə periferik gigant hüceyrəli granulomanın makroskopik quruluşunu və mikroskopik quruluşunu görürsünüz. Ki, verirsinizsə burada çoxlu osteoklastları ayırd etmək olur. Diş ətinin fibromatozu şişə bənzər törəmədir, amma xarici görünüşünə görə iltihabi xarakterli hipertrofik gingivitə, yəni diş ətinin hipertrofik iltihabına oxşayır. Lakin hipertrofik gingivitən fərqi nədir? Fibromatoz zamanı diş ətinin rəngi dəyişmir. Dişlə arası diş ətindən başqa alveolar, dil və vestibulyar sahələrdə də diş əti deformasiyaya uğrayır. Diş ətinin fibromatozunun etiopatogenezi hazırda dəqiq öyrənilməyibdir. Lakin onun inkişafında irsi meyilliyin və endokrin pozunluqların olması istisna edilmir. Mikroskopik müayinədə çoxlu miqdarda kobud lifli birləşik toxumanın inkişafı görünür. Hüceyrəvi elementlər və qan damarları isə az nəzərə çarpır. Paradontun həqiq şişlərinə digər yumşaq toxumaların xoş və bəd xəstəli şişləri aiddir. İndi isə ağız boşluğu seyli qişasının şişönü prosesləri haqqında danışaq. Bura leykoplakiya aiddir və yaxud leykoplakiya, leykoplakiya iki cürdə deyilir. Leykoplakiya hər hansı digər xəstəlik kimi, yəni klinik və patoloji olaraq xarakterizə edilməyən ağ rəngli ləkə və yaxud lövhədir. 5%-dən 25%-ə qədəri leykoplakiyaların, yəni xərçəngönü prosesləridir. Bunların hamısı xərçəngönü prosesləri deyil. Ona görə də yəni siz pasientləri çox da qorxutmayın. Leykoplakiya olduğu halda o dəqiqə deməyin ki, yəni sizdə xərçəngönü bir proses var. Yəni onların təxminən 5 dediyimiz kimi 5-25% xərçəngönü olurlar. Yəni məlum olan səbəbləri aşağıdakılardır. Birincisi travmadır. Məsələn, iti və yaxud sınmış dişdən və yaxud çeynəmədən yaranan xroniki travma keratoza səbəb ola bilər. Tütündən istifadə, xüsusən tütünü çeynəmək çeynəyən zaman ağız boşluğunda yaranır. Çünki bilirsiniz ki, tütünü çeynəmək siqaret çəkməkdən daha pisdir. Alkoqol, yəni spirtli içki qəbulu, müxtəlif infeksiyalar, məsələn, kandidoz, sifiliz, Epstein-Barr infeksiyası, Epstein-Barr infeksiyası tüklü leykoplakiya adlanan, yəni başqa və fərqli qeyri xərçəngönü bir zədələnməyə səbəb olur. Kimyəvi maddələr, immun çatışmazlığı, yəni leykoplakiyalar adətən orqan köçürülmüş xəstələrdə, yəni orqan nəql olunmuş xəstələrdə daha çox görülür. Şəkildə homogen leykoplakiyanı makroskopik şəkilini, burada isə eritroleykoplakiyanı görürsünüz. Ağız boşluğu seli qişasının şişönü proseslərinə qırmızı yastı dəmrov da aiddir. Buna ingiliscə lichen planus deyilir. Ağız boşluğunun seli qişasında ağ ləkələr, Wilhelm zolaqları, ağ papulalar, ağ lövhələr, eritema, yəni seli qişanın atrofiyası, eroziyalar, kiçik xoralar və ya suluqlar şəklində inkişaf edir. Zədələnmə əsasən yanağın seli qişasına, dilə və diş ətinə təsir göstərir. Burada yəni qırmızı yası dəmrov
autoimmün bir xəstəlikdir. Autositotoksik CD8 müsbət olan T hüceyrələrin ağız boşluğu epitel hüceyrələrinin apoptozunu başladan T hüceyrəli autoimmün bir xəstəlikdir. Və qırmızı yası Dəmirov ağız boşluğunun yası hüceyrəli xərçəngi yaranma riskini bir qədər artıran bir xəstəlikdir. Şəkildə qırmızı yası Dəmirovun makroskopik quruluşu, kibirsə hörümçək toru görünüşü görünür. Burada isə mikroskopik şəkilini görə bilərik. Bu biopsiya dermat-epidermal bitişmədən götürülmüşdür. Şəkildə sivatid sincikləri, yəni xarakterik mikroskopik görünüş olan sivatid sincikləri görürük. Sonra keratinastların böyüməsini, fikir versin, onlar özlərini çoxlu böyüdüblər və kobud lifli kollagen dəstələrini biz görə bilirik. İndi isə ağız suyu vəzlərinin şişləri haqqında danışaq. Ağız suyu vəzlərinin şişləri onkoloji praktikada çox geniş yayılmış bir şişlərdir. Bu şişlər insan orqanizminin bütün orqan və toxumalarında rast gəlinən şişlərin cəmi 2-6%-ni, stomatoloji onkologiyada isə bütün şişlərin təxminən 20%-ni təşkil edirlər. Onkoloji xəstələrə ən çox böyük ağız suyu vəzlərində, xüsusən də qulaq ətrafı vəzdə, bəzən isə kiçik ağız suyu vəzlərində rast gəlinir. Xoşxəstəlik şişlər ən çox böyük ağız suyu vəzlərində, xüsusilə də qulaq ətrafı vəzdə, bəd xəstəlik şişlər isə adətən dilaltı və kiçik ağız suyu vəzlərində inkişaf edirlər. Histogenetik xüsusiyyətlərinə görə ən çox epitel mənşəli şişlərə təsadüf edilir. Burada ağız suyu vəzlərinin normal histoloji quruluşunu görürsünüz. Yəni histologiya kursunu bir qədər burada yadınıza salmaq daha yaxşı olar sizə, patologiyanı daha yaxşı başa düşmək üçün. Bilirsiniz ki, qulaq ətrafı vəzdə uç şöbələri, yəni vəzin bildiyiniz kimi uç şöbələri və çıxaracaq hazaqları olur. Qulaq ətrafı vəzin uç şöbələri və yaxud sekretor şöbələri ancaq zülal tərkibli ağız suyu sintez edən hüceyrələrdən, yəni serositlərdən təşkil olunmuşdur. Bunlar isə mioepitelial hüceyrələrdir ki, sekretor şöbəni, uç şöbəni əhatə edirlər. Çənaltı, dilaltı vəzlər isə qarışıq vəzlərdən hesab olunur. Çənaltı vəzin sekretor, yəni uç şöbələri iki tip hüceyrələrdən ibarətdir. Bunların biri zülal sintez edən hüceyrələrdir. Sırf zülal sintez edirlər tüntürəkdə. Digər isə qarışıq, yəni zülal serik tərkibli ağız suyu ifraz edilir. Kibirsə burada ancaq sırf zülal sintez edən hüceyrələrdən ibarət sekretor şöbələrdir. Bu isə qarışıqdır. Həm zülal sintez edən hüceyrələr var, həm də serik sintez edən hüceyrələr vardır. Dilaltı vəzdə isə 3 cür sekretor şöbəyə rast gəlinir. Burada sırf zülal tərkibli ağız suyu sintez edən şöbə, ancaq selik tərkibli ağız suyu sintez edən şöbə və qarışıq, yəni həm zülal, həm də selik sintez edən hüceyrələrdən ibarət olan sekretor şöbə yerləşir. Burada isə biz sizdən müvafiq vəzlərin histoloji şəklini görürük. Qulaq ətrafı vəzin normal histologiyasıdır bu. Burada siz görürsünüz seroz sekretor şöbələr, yəni zülal tərkibli ağız suyu sintez edən sekretor şöbələr və dizgili axacaq. Çənaltı vəzdə bayaq qeyd etdiyimiz kimi qarışıq sekretor şöbələr də vardır. Yəni bunlara biz zülal ayparaları deyirik. Dilaltı vəzdə 3 cür sekretor şöbə vardır. Ən çox burada serik sintez edən şöbələrə rast gəlinir. Bunlar dizgili axacaq, qondarma axacaqlardır və böyüdülmüş şəkildə zülal ayparalarının histoloji quruluşudur. Yəni zülal ayparaları nəyə deyirik? Bu selik tərkibli ağız suyu sintez edən sekretor hüceyrələri əhatə edən zülal, yəni serositlər, zülal tərkibli ağız suyu sintez edən hüceyrələr. İndi isə ağız suyu vəzlərinin şişləri haqqında danışaq. Əvvəl təsnifatını verək. Ağız suyu vəzləri 4 qrupa bölünürlər şişləri. Birinci epitel mənşəli şişlər, sonra ikinci qeyri-epitelial şişlər, üçüncü təsnif olunmayan şişlər
və nəhayət şişə bənzər törəməli. Ağız suyu vəzlərinin epitelial şişləri özləri də təsnif olunurlar adenomalara. Adenomaların özlərinin pleomorf adenoma növü, monomorf adenoma növü vardır. Monomorf adenomaların özlərinin də adenal limfoma və yaxud Wharton şişi, oksifil adenoma, onkositoma və digər növləri vardır. Tramuko epidermoid şiş, sonra epitelial mənşəli karsinomalar, xərçənglər, onlara adenoid kistoz karsinoma, epidermoid xərçəng, diferensiasiya etməmiş xərçəng və pleomorf adenomada xərçəng, qarışıq xərçəng və asinoz üzərəli şiş aiddir. İndi isə pleomorf və yaxud polimorf adenoma haqqında danışaq. Bu çox geniş yayılmış xoş xəstəli şişdir. Ağız suyu vəzlərinin bütün şişlərinin təxminən 50% qədərini təşkil edir. Ən çox, yəni 90% hallarda qulaq ətrafı vəzdə, bəzən isə damağın seylik şasındakı kiçik ağız suyu vəzlərində və digər böyük və kiçik ağız suyu vəzlərində inkişaf edir. Ən çox orta və yaşlı şəxslərdə, xüsusən də qadınlarda rast gəlinir. Uzun illər boyu və çox ləng sürətlə inkişaf edən bir şişdir. Polimorf adenomanın makroskopik quruluşunu görür şəkildə. Bu, aydın seçilən sərhədləri olur, adətən oval formalı olur. Konsistensiyası elastiki və yaxud bərk olur. Kəsdikdə rəngi ağımtıl və yaxud sarımtıl rəngdə ola bilər. Diametri təxminən 5-6 cm-ə qədər çata bilir. Pleomorf və yaxud polimorf adenomanın histopatologiyasına gəldikdə şiş toxuması özü qarışıqdır. Stroması da burada qarışıq formalı olur. Şiş toxuması həm epitelial mənşəli, həm də mezenximal mənşəli elementlərdən təşkil olunur. Epitel mənşəli hüceyrələr müxtəlif formalı glandüllər, yəni vəzli və kistoz strukturlar, axacaqlar, hüceyrə toplantıları, zolaqlar və s. Görünüşlü strukturlar əmələ gətirirlər. Bu epitel hüceyrələrin özləri də bir-birindən çox fərqlənirlər. Şiş toxumasının mezenximal komponenti isə ödemli əsas maddədə yerləşmiş ulduza bənzər hüceyrələrdən, yəni buna miksoid zona deyirik, hialinə bənzər və ya qığıda bənzər bərk əsas maddə yerləşmiş tək-tək oval hüceyrələrdən, xondroid zona və həmçinin fibroblastla bənzər hüceyrələrdən təşkil olunur. Bütün bu komponentlər hamısı miksoid zona, mukoid zona, xondroid zonalar epitelial komponentlərlə sıx şəkildə yerləşirlər. Şəkildə pleomorf adenomanın histopatologiyası verilmişdir. Burada yəni kiçik bölgüdə biz görürük ki, pleomorf adenoma kapsullaşmışdır və aydın sərhədləri vardır. Burada isə 3 fazalı şiş görürük. Biz pleomorf adenomanı görürük. Burada yəni axacaq epiteli, mioepitelial hüceyrələr və xondromiksoid və yaxud miksoid stromanı aydın görürük. Diqqətlə baxsaq, yəni əksər nahiyələrdə qırda toxumasına bənzər biz stromanı aydın seçə bilirik. Monomorf adenomada çox rast gəlinən xoş xəstəli şişdir. Adətən yaşlı insanlarda qulaq ətrafı vəzdən inkişaf eləyir. Nisbətən bir cinsli və epitel mənşəli hüceyrələrdən təşkil olunur. Yəni, pleomorf adenomada olduğu kimi burada mezenximal mənşəli şiş hüceyrələri olmur. Nazik kapsula ilə əhatə olunurlar. Bunlar da oval formalı olurlar və 1-2 cm diametrə malik şişlərdir. Konsistensiyası yumuşaq və ya bərk olur. Rəngi sadətən ağımtıl, çəhrayımtıl rəngli, bəzən isə qəhvəyi olur. Histoloji xüsusiyyətlərindən asılı olaraq monomorf adenomaların növləri var. Yəni, bura adenal limfoma, oksifil adenomanı ayırt etmək olur. Monomorf adenomaların ən çox rast gəlinən növü buna deyirik adenal limfoma və yaxud Wharton şişi. Ağız suyu vəzlərinin bütün şişlərinin təxminən 10%-dən çoxunu Wharton şişi, yəni adenal limfoma təşkil eləyir. Yəni, əgər siz xarici ədəbiyyatlarla maraqlansanız, orada adenal limfomanın monomorf adenomaların bir növü kimi yox, ağız suyu vəzlərinin sərbəst xoş xəstəli şişi kimi qeyd etdiyini də görə bilərsiniz. Və yaxud da adenal limfomaya monomorf adenomanın sinonimi kimi də qeyd olunan ədəbiyyatlar vardır. Ən çox kişilərdə rast gəlinir.
Adenolimfomada parenxima 2 sırada yerleşmiş eozinofil toplazmalı prizmatik epitel hüceyrələrindən təşkil olunur. Bunun stroması isə follikullar şəklində limfosit toplantıları ilə infiltrasiya olunur. Şəkildə adenolimfomanın makroskopik görünüşünü görürsünüz siz. Və incə iynə aspirasiyası nəticəsində hazırlanmış sitoloji yaxmadır. Sitoloji yaxmada biz əsasən onkositar xüsusiyyətli olan epitel hüceyrələrini görürük. Epitel hüceyrələri bir-birinə yapışmış, yəni kohezif laylar və toplantılar şəklində görünür. Fonda isə biz limfositləri ayırt edə bilirik. Burada. Və adenolimfomanın histoloji quruluşu kiçik bölcüdə və böyük bölcüdə. Adından da göründüyü kimi adenolimfoma. Yəni burada həm vəzi strukturları və limfoid hüceyrələrin toplantıları görünür. Növbəti növü isə monomorf adenomaların oksifil adenomadır və yaxud da onkositoma da deyirik. Nadir rast gəlinən xoş xəstəli şişdir. Xarakter olaraq iri ölçülü eozinofil epitel hüceyrələrindən təşkil olunur. Şiş toxumasının özü qəhvəyi rəngli olur və kapsul ilə əhatə olunur. Yəni siz burada diqqətlə baxsanız, ətrafda normal seroz vəz komponenti görə bilərsiniz. Növbəti şiş mukoepidermoid şişdir. Ağız suyu vəzlərinin, onlar da geniş yayılmış şişlərindəndir. Bütün yaşlılarda, xüsusən qadınlarda çox inkişaf edirlər. Ən çox da qulaq ətrafı vəzdə yerləşirlər. Mukoepidermoid şişin əsas xarakter əlaməti, yenə şişin adına fikir verək, mukoepidermoid. Yəni burada iki tip epitel hüceyrələrindən, mukuz, yəni silik sintez eləyən hüceyrələrdən və epidermoid hüceyrələrdən təşkil olunur. Bəzən şiş toxumasında ara mövqedə tutan yüksək və ya aşağı diferensiyasiyalı xırda və tünd hüceyrələrə də rast gəlinə bilir və bu hüceyrələr üstünlüyü təşkil etdikdə şiş 2-3 il ərzində invaziv yolla böyüyür və limfogen yola metastazlar verməyə başlayır ki, həmən o xırda və tünd hüceyrələr atipik hüceyrələr olurlar. Artıq burada şiş mukoepidermoid xərsəngə çevrilir. Və mukoepidermoid xərçəng ağız suyu vəzlərinin bütün şişlərinin təxminən 10-15%-ni təşkil edir. Şəkildə mukoepidermoid xərçəngin histoloji quruluşu, yəni hematoksin eozinlə boyanmış şəklini görürsünüz. Əksər bədxəstəlik şişlərdə biz immun boyaqdan istifadə edirik. Burada musikarmin immun boyağı ilə boyadıqda şiş çox güclü pozitivlik göstərir. Yəni bu immun boyaq belədir ki, bədxəstəlik şiş hüceyrələrinə konkret antigenə uyğun boyanır və burada antigen antitel kompleksi əmələ gəldikdə özləri qəhvəyi rəngə boyanırlar. Və nəhayət sonuncu xəstəliyi olan ağız suyu vəzlərinin adenokistoz karsinoma, bu daha çox adenoid kistoz karsinoma, yəni ingilisində buna adenoid sistik karsinoma da deyilir. Ağız suyu vəzlərinin bütün şişlərinin 10%-ni təşkil edir. Adətən ağız suyu vəzlərindən, xüsusən də sərt və yumşaq damağın sehli qışasının vəz epitellərindən inkişaf edir. Bütün yaş qruplarında, xüsusən orta və yaşlı şəxslərdə rast gəlinir. Xarici, yəni makroskopik görünüşünə görə düyünlü, yaxud nodullar və diffuz formaları vardır. Şiş perinevral sahələrə, yəni sinir kökləri ətrafında invaziv yolla böyüyərək damaq səhifəsini dağıdır və üst sənə boşluqlarına keçir. Əsasən qan ilə, yəni hematogen yolla ağciyərlərə, bəzən isə limfogen yolla regional limfa düyünlərinə metastaz verir. Adenokistoz karsinomanın xarakter mikroskopik görünüşünə, xüsusən də xarakter quruluşlu stroması vardır. Şişin parenximası atipik xırda kuba bənzər epitel hüceyrələrinə təşkil olunur. Bu atipik hüceyrələr, yəni hiperxrom nüvəyə malik olurlar. Alveollar, trabekullar və kribroz strukturlar, yəni xəlbirə bənzər strukturlar əmələ gətirirlər. Bu parenxematoz strukturlar arasında isə xarakter olaraq
halinə bənzər zolaqlar və silindirlər şəklində oksifil və yaxud da bazofil hüceyrarası maddə yerləşir. Buna görə də adenokistoz karsinomaya əvvəllər silindromada deyilirmiş. Şəkildə siz adenoid kistoz karsinomanın makroskopik quruluşunu görürsünüz. Bu, burada qulaq ətrafı, yəni parotid vəzidir və parotid vəzə sirayət etmiş, infiltra etmiş qeyri-müəyyən sərhədli şiş, yəni kütləni ayırt etmək olur. Burada hemorragiya, qansızma, nekroz sahələri görünür. Və adenokistoz karsinomanın müxtəlif əlamətləri vardır. Burada tubulyar, yəni borucuqlu şəkilli, yəni əlamətli şişdir. Bu, daxili axacaq epitellərindən və digər mioepitelial hüceyrələrdən təşkil olunur. Yəni, mioepitelial hüceyrələr fikir verirsinizsə, bunlar bucaqlı şəkildə və bazaloidlər. Yəni, əvvəldə qeyd etdiyimiz kimi onların növələri belə hasarlar əmələ gətirirlər. Adenokistoz karsinomanın digər bir növü isə solid növdür, yəni solid əlamətdir. Solid bunlar daha sıx, birbirinə daha yaxın bərk yerləşir hüceyrələr və başqa bir əlaməti isə kribriform, yəni xəlbirə bənzər əlamətdir. Onlar da əsasən mioepitelial hüceyrələrdən təşkil olunmuşdular. Belə bir yuvaqçıqlar şəkilində, qloburlar, şarlar şəkilində yerləşirlər. Bayaq qeyd etdiyimiz kimi adenokistoz karsinoma perinevral invaziya meyillidir. Bəzən isə intranevral invaziya verir və digər toxumalara, digər orqanlara da yayıla bilir. Və beləliklə bizim mühazirəni yekunlaşdırdıq. Əsas istifadə etdiyimiz ədəbiyyat professor Ədalət Həsənovun patoloji anatomiya dərsliyindən ibarət oldu. Diqqətinizə görə təşəkkür edirəm.